AutoCAD Technic 3D, 3ds Max, 3 ölçülü modelirleme. Bina gər olmaq arzu etdim. Başladığı bir xiyal yalı görünsə də, yöne bu mənim üçün yaşayışımda ulu övrüm. Elbette, bir nəcə çözülmədik forolar fikirləndiriyədi. Nə edib amal aşırmalı? İn yönü köy, in təzəçil, in dövrəvab usulları peydalanmalımı biliyədim. Esası bir məsələ üns verməli. Olum, başarıp borcaqduğuna ananmaq və şun üstündə işləmək. Aslında kağız yüzünü yönü köy çızgı çızıp başladım. Çızıyan çızgılarımdan və şəkillərimdən binağar olma kuvvetim xasa artıyadı. Başarınıklı olma üçün bir nəçə yollar sinaşıp gördüm və göz yetirdim. Nəmə? Özünü xalipa tutunmaq gərək. İnternetdə binəqərlik boyunca arxitektor çıdığı yazdım. İlkincilərin qatarına Qocurnetin saxibası çıxdı. Qızıqlandım və şol yerdə binəqərliğin esasını düzeyən uğurlar boyunca xalipan bilən öğrenməyə başladım. Xalipandan sorayan, dostların bilən masraatlaşayan, internetdən gözləyən. Her gezek oku otona girenimde başka bir dünyanın içine giriyen yani. Her sapakta teyadeçil usulları uğranıp kemilleşen. Neticede ölme olan anam köpürlü. Üstünlük yeniş kazanmaktır. Yönü özüne ananmak olsa üstünlüğün yarısıdır.